Funksiyanın tədqiqi ilə bağlı olan test suallarında ən çox verilən suallar funksiyanın artma intervalı, azalma intervalı, böhran nöqtələri, ekstremumların tədqiqi, bir də əlavə olaraq orta məktəb kursundan bilmədiyiniz funksiyanın əyilmə nöqtəsi, funksiyanın qabarıqlıq intervalı və çöküklük intervalı. Bunlar da əsas. Hər bir halda biz funksiyanın teoreməsini bilməliyik ki, teoremənin köməyi ilə bunları həll edək. 175 nömrəli sualda funksiyanın artma intervalı soruşulur. Deməli, nə etməliyik? Birinci biz burada funksiyanın teoreməsini tapaq. Verilən funksiyanın teoreməsi nəyə bərabər olacaq? X üstü n-in teoreməsində n əvvələ gəlir və qüvvətdən biri azalır. Üstə gələk. 2-də 1 vurulsun. N əvvələ gəldi, qüvvətdən də biri azaldı. Çıxaq, 6x-in teoreməsi ilə 6-dır, 4-ün də teoreməsi sabit olduğuna görə 0-dır. Və buradan bizdə nə qaldı? Burada qaldı x kvadratı üstə gələk, x çıx 6. Funksiyanın teoreməsini 0-a bərabər eləyib aldığımız köklər funksiyanın böhran nöqtələridir. Və burada da bu ifadə üçün biz V teoremindən istifadə edə bilərik. Bunun kökləri 2 və 3 olacaq. Hansı mənfidir? 3 mənfidir. 2 dənə kök var. Daha sonra artma intervalı nədir? Artma intervalı funksiyanın teoreməsinin işarəsinin müsbət olduğu intervaldır. Deməli, biz bu bərabərsizliyi həll etməliyik ki, funksiyanın teoreməsi nə vaxt müsbətdir? Parabolanın tənliyi olduğuna görə deyə bilərik ki, nə vaxt artırdı? Mənfi sonsuzluqdan x1-ə qədər birləşməsi x2 müsbət sonsuzluq intervalında. Və bizim bu x1, x2-lərimiz x1 mənfi 3-dür, x2 isə 2-dir. Yəni, mənfi sonsuzluq mənfi 3, 2 müsbət sonsuzluq intervalında bu funksiya artır. Yəni, verilən funksiyanın teoreməsinə söhbət gedir. Ən kiçik müsbət ədəd birinci intervala müsbət ədəd daxil deyil. İkinci intervalda isə 2 müsbət sonsuzluq intervalında ən kiçik ədədimiz bizim 3 olacaq. Cavab olur 3. Funksiyanın böhran nöqtələri. Burada sadəcə olaraq böhran nöqtələri soruşulur. Böhran nöqtəsi üçün teoreməni tapmaq ilk növbədə vacibdir. 3x kvadratı çıxaq 6x çıx 9 bərabərdir 0. Hasili. V teoreminə əsasən çevrilmiş kvadrat tənlikdə hər tərəfi 3-ə bölürəm. 2x çıx 3 bərabər 0. Çevrilmiş kvadrat tənlikdə köklərin hasili sərbəst olaraq s-yə bərabər olmalıdır. x1 vur x2 və bu da mənfi 3 eləyir. Funksiyanın artma intervalı bayaqki tipli sualdır. İlk növbədə biz burada almalıyıq yenə də teoreməni. Hasil nisbət funksiyası kimi baxırıq. Nisbətin teoreməsini xatırladaq nəyə bərabərdir? Məxrəcin kvadratı yazılır. Bu bölək V-nin teoreməsində alanda yazırsınız məxrəcin kvadratı, sürətin teoreməsi vur məxrəc, çıxılsın, sürət vuraq, məxrəcin teoreməsi. Belə bir şey yazırıq. Sürətin teoreməsi vur məxrəc, ln x-in teoreməsi 1 bölü x-dir, vurulsun məxrəc. Çıxılsın, sürətdəki funksiya vurulsun, məxrəcin teoreməsi, x-in teoreməsi 1 eləyir. X-lar islah getsə, burada qalacaq. 1 çıxılsın, ln x bölək x-in kvadratı. Artma intervalı üçün dedik ki, funksiyanın işarəsi, teoreməsinin işarəsi müsbət olan aralığa baxmalıyıq. Məxrəc onsuz da həmişə müsbətdir. Əsas önəmli olan odur ki, 0-ı almasın. Deməli, x 0-dan fərqli olmalıdır. Və ln x-in də təyin oblastında x onsuz da daxil deyildi. Deməli, bizə lazım olan odur ki, 1 çıxaq ln x böyükdür 0 olsun. Burada da alarıq ki, ln x kiçikdir 1 olar və x da kiçik olacaq. Ln-in əsası y olduğuna görə y üstü 1-dən. Və ln x-in təyin oblastına görə x 0-dan böyük olmalıdır. Deməli, bizim axtardığımız interval 0-y intervalıdır. Funksiyanın artma intervalı yenə də eyni sual, yenə də nisbət funksiyasına baxıram. Məxrəcin kvadratını yazıram birbaşa. V kvadratı.
Sürətin törəməsi vurulsun məxrəc. Çıxılsın sürət vurulsun məxrəcin törəməsi də eləyər 2x. Və burada sadələşdirək görək nə qalır? Burada qalır sürətdə 4. Üstəgəl x kvadrat çıx 2x kvadratdan qalar 4 çıxılsın 1 dənə x-in kvadratı. Məxrəcdə isə 4 üstəgəl x kvadratının kvadratı, bu da onsuz da həmişə müsbət. Deməli, önəmli olan sürətdir. 4 çıxaq x kvadratı sıfırdan böyük olmalıdır. 4, 2 çıx x, 2 üstəgəl x kimi baxsaq, burada köklər hansı olur? Mənfi 2 və müsbət 2. Mənfi 2, müsbət 2 intervallara ayırsam, mənfi 2, 2 aralığında 0-a götürsəm, 0-da işarə müsbət, 0-da işarə müsbət. Deməli, elə bizə lazım olan 0-2 intervalıdır. Yəni, bunun üzərində niyə dayanmıram? Yəni, onsuz da orta məktəb mövzusunda siz bunu çox istifadə eləmişsiniz də. Yəni, yazım, mənfi 2, müsbət 2, 3 dənə interval aldım. Mənfi 2, müsbət 2 aralığında 0 götürmüşdüm. 0-da yoxlamaq istəyirdim işarəni. 0-da yerinə qoydum. Burada müsbət aldım, burada müsbət aldım. Hasili də müsbətdir. Mənə də müsbət olan lazım idi. Mənfi olsaydı, kənar intervallara baxardım. Sonra, qabarıqlıq intervalı bayaq bu məsələyə toxundum. Dedim ki, buna aid suallarınız olacaq və bu sizin orta məktəb kursundan bilmədiyinizdir. Burada nə edirik? Burada funksiyanın ikinci tərtib teoreməsini alırıq. Funksiyanın ikinci tərtib teoreməsinin işarəsinin mənfi olduğu aralıq bizim qabarıqlıq intervalımızı verməlidir. Bir dəfə teoremə alaq, sonra birini də alarıq. 4x-in kubu çıxaq 12x çıxaq 96x üstəgələk 6. İkinci tərtib teoreməni alım. 12x çıxaq. 12x-in teoreməsi burada nəsə düz eləmədim. Burada kvadrat olmalıydı. Onda bu eləyər 24. X çıx 96. Nə olmalıdır? Bu sıfırdan kiçik olmalıdır. Burada yer varkən yazaq. Hər tərəfə nəyə bölə bilərəm? 12-yə bölə bilərəm. Çıx 2x 96-nı 12-yə bölsəm 8 dəfə düşər. Kiçikdir sıfırdan və Viet teoreminə əsasən bunun kökləri 4 və 2 olacaq. Hansı mənfidir? 2 mənfidir. 2 mənfidir. Və yenə deyirəm, bu qaydaları artıq siz bilirsiniz. x1, x2 kökləri arasında olan qiymətlərdə parabolanın işarəsi mənfiyə düşür. Ona görə də bu aralıqda mənfi 2, 4 aralığında sizin funksiyanın deməli qabarıqlıq intervalı olmalıdır. Bəli, mənfi 2, 4 düz aldıq. Funksiyanın mail asimtotu, burada belə bir sualımız var. Mail asimtotu necə taparlar? Qaydanı izah edim. Əlavə olanları silək burada, bizə mane olmasın. Mail asimtot nədir? Asimtot ümumiyyətlə düz xəttin funksiyası, düz xətt funksiyasının qrafikini ifadə edir. Və burada bir dənə baxın, fərqə baxın. Məsələn, 180 nömrəli sualda deyir ki, şaquli asimtot. Şaquli asimtotlar əsasən məxrəcin köməkliyi ilə həll olunub tapılır. Yəni bu funksiya hansı qiymətlər almır? Məxrəci sıfıra çevirən qiymətlər. Məxrəci sıfıra çevirən qiymətlər də hansıdır? X-in müsbət və mənfi 2 olduğu qiymətlərdə. X bərabər 2 və X bərabər mənfi 2 düz xətləri bu funksiya üçün şaquli asimtotdur. Amma sizdən mənfi soruşduğuna görə cavab olur X bərabər mənfi 2. Amma müsbət şaquli asimtotu istəsəydik x bərabər 2 götürərdik. Elə də sualımız var. Bir də mail asimtotlar var. O da yenə də düz xəttin qrafikini verməlidir bizə. Yəni y bərabərdir kx plus b. Bax, bizim axtardığımız budur. K necə tapılır? K-nı tapmaq üçün verilən funksiya nədirsə, onu x-a bölərlər.
və limiti hesablayarlar. Limit x yaxınlaşır sonsuzluğa. Tapaq. Bu funksiyanı ilə biz x-a bölsək, alınar x kvadrat çıx 2x plus 3 bölünsün x vurulsun x plus 2. Və bu limit nəyə bərabərdir? X sonsuzluğa gedəndə bu limit nəyə bərabərdir? Ən böyük qüvvətlər x kvadratı və x kvadratı. Sürət və məxrəcdəki çoxhəddilərin qüvvətləri eyni olduqlarına görə limitdə yalnız onların əmsalları nisbəti qalar 1/1. Deməli k oldu 1. Yəni bizim ifadə y bərabərdir x üstə gələk b formasında olmalıdır ki, burada buna aid bir neçə cavab var. Yəni bizdə hədəf, yenə deyirəm, testi həll etmək deyil, bizdə qaydanı bilmək. Deməli b-də tapmalıyıq. B-ni necə tapılırıq? B-ni də limitin köməyi ilə tapılırıq. Limit x yaxınlaşır sonsuzluğa. Verilən fx funksiyasından çıxmaq lazımdır. K vurulsun x-in ifadəsini bərabərdir. Alaq. Bunu alaq. Bərabərdir. Misalın özü x kvadrat çıx 2x plus 3 bölək x plus 2 çıxılsın k vurulsun x. K-nı 1 tapmışdıq, deməli çıxılsın x. Ortaq məxrəci gətirsəm, alaram sürət məxrəcdə x plus 2. Sürətdə isə x vur x-ların x kvadratları gedəcək. 2x, bir dənə də 2x burada var, alınacaq çıxaq 4x. Üstə gəl 3. Və bu limitdə x sonsuzluğa gedəndə əmsallar nisbəti qalır, o da -4 verir. Deməli, bizim axtardığımız ifadədə asimtot y bərabərdir. K-nı 1 tapmışdıqsa x, b-ni isə -4 tapdıq və cavabımız belədir. 180 izah etdim. 181-də yenə də baxın, eyni qayda ilə bizdən şaquli asimtot soruşulur. Amma şaquli asimtot varmı? Şaquli asimtot yoxdur. Çünki burada məxrəci sıfıra çevirən qiymət yoxdur. Məxrəc heç vaxt sıfır olmur. Ona görə də şaquli asimtotumuz yoxdur. 182-də azalma aralığı soruşulur. Azalma aralığı üçün deməli biz funksiyanın törəməsinin işarəsinin mənfi olduğu aralığı axtarırıq. Hasil funksiyası olduğu üçün törəməni hasilin köməkliyi ilə alaq və xatırladım. U vurulsun v-nin törəməsini alırsınızsa, u-nun törəməsi vuraq v, üstə gələk u vurulsun v-nin törəməsi şəklində almalısınız. Hasil funksiyasıdır. Birinci funksiyanın törəməsi vurulsun ikinci funksiya, üstə gələk birinci funksiya vurulsun ikinci funksiyanın törəməsi. Y üstü x-in törəməsi ilə y üstü mənfi x-in özüdür, bir dənə də -1 əmsal. Buradan nə alıram? Y üstü mənfi x-i kənara çıxara bilərəm, çünki o həmişə müsbətdir. Qalar 1 çıxılsın x və bu mənfi olması 1 çıxaq x-in mənfi olmasıdır. Bu zaman x böyük olacaq nədən? 1-dən. Bir müsbət sonsuzluq funksiyanızın azalma intervalı oldu. 183-də ekstremumunu tapın. Ekstremum nöqtəsi deyəndə söhbət x-dan gedir. Amma ekstremumunu tapın deyəndə söhbət burada y-dən gedir. Deməli biz x-da aldığımız qiyməti y-də yerdə qoymalıyıq. Alaq, yenə də törəmə mütləq şəkildə alınmalıdır ki, böhran nöqtəsi tapılsın. Y üstü x kvadrat çıx 6x plus 11-in özü mürəkkəb funksiya olduğuna görə bir dənə də qüvvətin törəməsi. Bu da eləyər 2x çıx 6 bərabərdir 0. Y üstü ifadə heç vaxt 0 olmaz. Deməli, mötərəzə 0-a bərabər olmalıdır. Bu zaman da x eləyir 3. Yenə deyirəm, nöqtəsi soruşsaydı x bərabər 3 mənfi müsbəti yoxlayandan sonra deyərdim. Amma hal-hazırda bu nöqtəni gətirib misalda yerinə qoymaq lazımdır ki, ekstremumunu tapa bilək. 9 çıx 18 üstə gələk 11. O da bərabərdir. 20-dən 18 çıxanda qalar 2. Y kvadratı bu funksiya üçün ekstremum oldu. X müsbət sonsuzluğa yaxınlaşanda mail asimtotu tapın. Tapaq. Bayaq bu qaydanı izah elədik. Bizə lazımdır k və b. K nə idi? K limit x yaxınlaşanda sonsuzluğa fx bölünsün x-i verməli idi. Hər tərəf x-a bölək. Burada qalar 1. Burada qalar 2
Arktangens x bölək x. X sonsuzluğa yaxınlaşanda bu məşhur limitdir. Çıxmaq da burada düzdür. Əgər burada tangens x bölü x olsaydı, məşhur limit olardı. Amma burada gəlin, x müsbət sonsuzluğa gedir. X müsbət sonsuzluğa gedəndə arktangens müsbət sonsuzluqda nə alır? Pi bölü 2 alır. Deməli, burada olur 2 vurulsun pi bölü 2. Məxrəcdə isə olur müsbət sonsuzluq. 1 bölü müsbət sonsuzluq da nəyə gedir? 0-a gedir. Deməli, buradan aldıq k-nın qiymətini 1. İndi isə b-ni tapaq. B-ni tapanda isə dedik ki, limit x yaxınlaşır sonsuzluğa. Fx-dan çıxmalıyıq k vuraq x-i bərabərdir. Fx-imiz x üstə gələk 2 arktangens x idi. Bundan çıxmalıyıq k vurulsun x-i. K 1-dirsə, yəni x-i çıxmalıyıq. X-lar gedir, qalır 2 arktangens x. Və x müsbət sonsuzluğa gedəndə biz artıq dedik ki, bu pi bölü 2-yə yaxınlaşır. Yaxınlaşma işarəsi qoyun burada. X yaxınlaşır müsbət sonsuzluğa. Deməli, cavab qaldı burada pi. Biz k-nın qiymətini 1 aldıq. B-nin qiymətini isə pi aldıq. Deməli, axtardığımız maili asimptot x üstə gələk pi. Düz xəttdə olacaq. Bəli, düzdür cavabımız. 185 nömrəli sualda funksiyanın parçada ən kiçik qiyməti soruşulur. Ən kiçik, ən böyük qiymətlər soruşulanda birinci biz funksiyanın parçanın uc nöqtələrindəki qiymətini yoxlayırıq. Və fikir versəz, bu funksiya cüt funksiyadır. Çünki x-a mənfi x versə, yenə də fx funksiyasının özü alınar. Ona görə də elə f2 ilə f mənfi 2 bir-birinə bərabərdir. Bu funksiya uc nöqtələrdə eyni qiymət alır. 2 üstü 4 16 eləyər. Çıxılsın 2-nin kvadratı 4 2-yə vursaq 8 üstə gəl 5. Və buradan nə qalır? 13. Bunu saxlayaq kənarda. Daha sonra funksiyanın böhran nöqtələri tapılmalıdır. 10-cu da teoreməni almalıyıq. 4x kubu çıxaq 4x. O da bərabərdir. 4x-i kənarda saxlasam, x kvadratı çıx 1 bərabərdir 0. 3 böhran nöqtəmiz var. X bərabər 0, x bərabər 1 və x bərabər mənfi 1. Bunların hər üçü bu parçaya daxil olduğundan hər birisində funksiyanın qiyməti yoxlanmalıdır. F0-da alar 5. Cüt funksiya olduğu üçün f1 və f mənfi 1 hər ikisində də eyni qiymət almalıdır və bu da eləyər 1 çıxılsın 2 üstə gəl 5 bərabərdir. 6-dan 2 çıxanda 4 qalar. İndi baxaq, neçə dənə qiymət almışıq? 4, 5 və 13. Bunların içində ən kiçiyi hansıdır? 4-dür. Funksiyanın əyilmə nöqtəsi tapın deyə soruşulur. Biz artıq əyilmə nöqtəsini dedik, bayaq bir sualda izah etdim. Əyilmə nöqtəsi ikinci tərtib teoremənin 0-a bərabər olması ilə tapılan nöqtədir. Bir dəfə teoremə alım. Bu eləyər 10x üstə gələk 20. Bir dəfə də teoremə alım bundan. 10x-in teoreməsi 10 bərabərdir 0. Bu tənliyin həlli yoxdur. Həlli yoxdursa, deməli bu funksiyanın da əyilmə nöqtəsi yoxdur. Bəs 187 nömrəli sualda necə? Əyilmə nöqtəsi varmı? Baxaq. Birinci tərtib teoreməni alıram. 3x kvadratı çıxaq 24x. İkinci tərtib teoreməmiz isə eləyər 6x çıxaq 24 bərabərdir 0. X aldım 4. X 4-dürsə bunu gətirib funksiyada yerinə yazmaq lazımdır. F4 eləyər 4-ün kubu çıxılsın 12 vuraq 16 çıx 1. O da bərabərdir. Hər halda 129 olacaq. Əyilmə nöqtəsini, dəqiq koordinatlarını yerinə qoyub funksiya nöqtəsini aldıq.
188 nömrəli sualda isə deyilir ki, bu nöqtə əyilmə nöqtəsidir. Əyilmə nöqtəsidirsə, deməli, bunun ikinci tərtib teoreməsi sıfıra bərabər olmalıdır. Və biz bu teoremələri alaq. 3a vurulsun x kvadratı üstə gələk 9 bölü 2 vuraq 2x. Bir dənə də teoremə alsam bundan eləyər 6ax üstə gələk burada 2-lər onsuz da ixtisar getmişdir 9 bərabər 0. 1-3 nöqtəsini A-nın hansı qiymətində 1-3 nöqtəsi əyilmə nöqtəsi olar? Deməli, x bərabər 1-dir. X bərabər 1-dirsə, burada eləyir 6a üstə gəl 9 bərabərdir 0-a. A da bərabərdir mənfi 9 bölü 6-ya. Onu da 3-ə ixtisar eləsəz, burada qalacaq mənfi 3 bölək 2 aldıq. Arctangens x funksiyasının çöküklük intervalı soruşulur. Qabarıqlıq intervalında ikinci tərtib teoreməniz sıfırdan kiçik olmalıydısa, çöküklük funksiyanızda, intervalınızda daha doğrusu ikinci tərtib teoremə sıfırdan böyük olmalıdır. Birinci tərtib teoremə nəyə bərabərdir? Arctangensin teoreməsi 1 üstə 1 bölək 1 üstə gəl x kvadratıdır. İkinci tərtib teoremə üçün biz bundan da bir dənə teoremə almalıyıq. Alaq. Buna nə kimi baxa bilərəm? 1 bölü x funksiyası kimi də baxa bilərəm. Nisbət kimi də baxa bilərəm. Və ya 1 üstə gəl x kvadratının üstü mənfi 1. Yəni bu variantı da baxa bilərəm. Qüvvət kimi. Məsələn, tutaq ki, belə baxıram. Qüvvət əvvələ gəlir. 1 üstə gəl x kvadratının kvadratı yaranır. Bir dənə də vurulsun. Mötərizənin teoreməsi də 2x eləyər. Və bu sıfırdan böyük olmalıdır. Bu sıfırdan böyük olması üçün, baxın, bizim belə bir ifadəmiz var burada. Məxrəc onsuz da həmişə müsbətdir. Deməli, bizə qalan sürətin müsbət olmasıdır. Mənfi 2x sıfırdan böyük olmalıdır. Deməli, x nə olmalıdır? Sıfırdan kiçik, mənfi sonsuzluq sıfır aralığı. Funksiyanın qrafikinin qabarıqlıq intervalı yenə də soruşulur. Qabarıqlıq intervalı üçün bizə ikinci tərtib teoremə lazımdır. Y üstü mənfi x kvadratın teoreməsi y üstü mənfi x kvadratının özüdür. Bir dənə də mənfi x kvadratın teoreməsi mənfi 2x-dir. Bu birinci tərtib teoremə idi. Bundan deməli bir dənə də teoremə alsam ikinci tərtib teoremə olacaq. Hasil kimi baxaram. Birincinin teoreməsi y üstü mənfi x kvadratının özü vurulsun. Qüvvətinin teoreməsi mənfi 2x vurulsun ikinci funksiya. Üstə gələk. Birinci funksiya olduğu kimi qalar. Vuraq. İkincinin teoreməsi də mənfi 2 eləyər. Y üstü mənfi x kvadratlarını qarşıya çıxarsaq, qalacaq 4x kvadratı çıxaq 2 bərabərdir 0. Və bunu həll etsək, x kvadrat bərabər olar, səhv etmirəmsə 2-də 1-ə. X də bərabər olacaq müsbət mənfi 1 bölək kök 6 2-yə. Və bunun işarəsi nə olmalıdır? Qabarıqlıq intervalı üçün funksiyanın ikinci tərtib teoreməsi kiçik olmalıdır sıfırdan. Və parabola olduğuna görə bu funksiya, parabolanın mənfi olduğu aralıq, yəni qiymətlər çoxluğunun mənfiyə düşdüyü aralıq x1, x2 köklərinin arasında olurdu. Və x1, x2 kökləri də 1 bölək kök 6 2, o birisi isə mənfi 1 bölək kök 6 2-dir. Cavabımız düzdür. Funksiyanın qrafikinin qabarıqlıq intervalı yenə eyni funksiya teoreməsini alaq. Elinin teoreməsi 1 bölü x-dir. 1 bölü x kvadrat plus 1. Bir dənə də mürəkkəb funksiya olduğuna görə mötərizədən teoremə alıram. O da eləyir 2x. İkinci tərtib teoreməsini almalıyam. İkinci tərtib teoremədə bu funksiyaya nisbət kimi baxmalıyam. X kvadrat üstə gələk 1-in kvadratı. Sürətin teoreməsi 2 vurulsun məxrəc. Çıxılsın sürət vurulsun. Məxrəcin teoreməsi o da 2x eləyir. Bərabər. Bərabər buradan nə alırıq? Mötərizəni vurub açsam 2x kvadratı ilə 4x kvadratından qalar 2 çıxılsın 2x kvadratı. Məxrəci də x kvadrat plus 1 kvadratı. Və bu
nə axtarırdıq biz? Qrafikinin qabarıqlıq intervalı deməli bu kiçikdir 0 olmalıdır. Hər tərəfi 2-yə bölsəm alıram 1 çıx x kvadratı kiçikdir 0-dan və köklərim nə olur burada? Bunun yerini dəyişim. X kvadratı çıx 1 böyükdür 0 yazdım. Və bu zamanda köklər mənfi 1 ilə müsbət 1-dir. Onda cavabımız olar mənfi sonsuzluqdan x1-ə qədər birləşməsi x2-dən, yəni 1-dən müsbət sonsuzluğa qədər. Bu detalların üzərində mən ona görə çox dayanmıram ki, bunlar artıq sizə kifayət qədər orta məktəb kursundan məlum olan göstəricilərdir. Nə almalıyıq burada? Funksiyanın maksimum təyin edin deyirsə, funksiyanın teoreməsini birinci almalıyıq ki, böhran nöqtəsini tapaq. Nisbət funksiyasıdır. Məxrəcin kvadratı yazdım. Sürətin teoreməsi vurulsun məxrəc. Çıxılsın, sürət vurulsun, məxrəcin teoreməsi. Eynən bayaq aldığım ifadədir bu da. Sadələşdirmə aparsaq 2 çıxaq 2x kvadratı. Məxrəcin kvadratda olduğu kimi qalır. Bərabərdir 0. Bunu 0-a bərabər eləyən köklər elə müsbət mənfi 1-dir. Maksimumunu təyin edin deyir. Yaxşı, bizə önəmli olan nədir? Bax, biz 2 dənə nöqtə almışıq. 2 ekstremum nöqtəsi almışıq. Bunun hansı maksimumdur, hansı minimumdur? Bunu necə tədqiq etmək olar? Əgər funksiyanın teoreməsinin işarəsi müsbətdən mənfiyə doğru gedibsə, deməli funksiya əvvəl artıb, sonra azalıb. Deməli bu zaman hansı nöqtədir? Maksimum nöqtəsidir. Yox, əgər teoremənin işarəsi mənfidən müsbətə getsəydi, böhran nöqtəsi ətrafında söhbət ondan gedir. Bu nöqtə minimum nöqtəsi olardı. İndi bizə önəmlidir ki, bu funksiyanın işarəsi özünü mənfi 1, müsbət 1-də necə aparıb? Önəmli olan odur. Ona görə də burada biz buna baxmalıyıq ki, bu funksiya nöqtələr ətrafında funksiyanın teoreməsi hansı işarədən hansı işarəyə dəyişib. Onu təyin edək. Yazıram. Baxın, intervallardan bunda da yaxşı yazıram ki, aydın olsun. Mənfi 1, müsbət 1. Biz dedik ki, funksiya işarəsi nə vaxt mənfi olur? Baxaq. Məsələn, mən 0-da bunu yoxlasam, 0-da müsbətdir, deməli kənarlarda mənfidir. İşarə mənfidən müsbətə gedibsə, deməli burada funksiya azalıb, sonra artıb, yəni minimum nöqtəsidir. Amma müsbətdən mənfiyə gedibsə, deməli burada funksiya artıb, sonra azalıb və bu nə idi? Maksimum nöqtəsi. Deməli 1 nöqtəsi funksiyanın oldu maksimum nöqtəsi. Funksiyanın ekstremumunu təyin edin. Deməli, baxaq. Burada bizə maksimumu deyirdi əslində. Maksimumu deyirdi, maksimum nöqtəsi demirdi. Biz bu nöqtə əslində x bərabər 1 nöqtəsi maksimum nöqtəsidir. Bunu gətirib funksiyada yerinə yazmalıydım. Ona görə də misal tamamlayım. Çünki burada ekstremum gördüm. Yadıma düşdü ki, burada da ekstremum demişdi. F1 nəyə bərabərdir? 2 vurulsun 1-ə, bölünsün 1 üstə gələ 1-in kvadratına. Bu da 1 elədi. Yəni şansımıza bu da 1 elədi. Nə yaxşı. 193 nömrəli sualda eyni qayda ilə həll etməliyəm. Birinci teoreməni almalıyam ki, böhran nöqtəsini tapım. Qüvvət gələr əvvələ, funksiyanın özündən də biri azalar. Və bir də mötərizənin içindəki ifadənin teoreməsindən vursam, o da onsuz da 1 eləyir. Bərabərdir 0. Bir dənə kök var, o da x bərabər 2 nöqtəsidir. X bərabər 2 nöqtəsi ətrafında funksiyanın teoreməsi 2-dən kiçik qiymətlər versəm, ifadə mənfi olar. 2-dən böyük qiymətlər versəm, müsbət olar. Bir dəqiqə burada, orada maksimum demişdi. Burada ümumiyyətlə ekstremum deyir. Ekstremum da elə bir dənə nöqtədir. O da elə 2 nöqtəsi. Deməli, 2 nöqtəsini gətirib funksiyada yerinə yazmalıyam. X-a 2 versəm, funksiya nəyə bərabər olar? 0-a. 2-dən 2 çıxanda 0 qalır. Burada yenə ekstremumunu təyin edin deyir. Ekstremumunu təyin edək. Funksiyanın teoreməsini almalıyam.
və hasil funksiyası olduğu üçün birincinin törəməsi vurulsun ikinci funksiya, üstə gələk birinci funksiya olduğu kimi qalar, digər hasil funksiyasının törəməsi 1/x eləyər. Yaxşı, burada bərabərdir 0 olmaq üçün nə edə bilərik? Ortaq məxrəc x olaraq gətirsəm, burada eləyər yəqin ki 2x gətirə bilərəm hətta. Yox, niyə gətirəm? Burada ixtisar eləyə bilərdim də. Bura ixtisar eləsəydim kök 6x qalardı. Kök 6x qalardı. Hə. Onda məxrəc olaraq 2 kök 6x-i gətirəcəm. Burada ln x var idi. Bunların da bir ixtisar getdisə, deməli 2-yə vurulmuşu. Bərabərdir 0. Onda alıram ki, ln x bərabərdir -2-yə, x də bərabərdir 100-2. Bunu nə etməliyik? Bunu gətirib biz bu ifadədə yerinə yazmalıyıq, yazaq. F -2 bərabərdir kök altında -2, ln -2 bərabərdir. -2 nə deməkdir? 1/y kvadrat deməkdir. Ln-in də xassəsindən saysam, burada elə -2 qalar. 1/y kvadratından da 1/y çıxar, qalar -2/y. Cavabımız tamamilə düzgün. 195. Parçada ən böyük, ən kiçik qiymətlər. Bu tipli sualdan artıq etmişdim. Sadəcə dəqiq cavab almaq istəyirəm. Uc nöqtələrdə qiymətləri yerinə qoymalıyam. Bu eləyər kök 6, 9, 3 çıxır. 1-i yerinə qoyanda kök altında 1, oradan da 1 çıxır. Bunları saxladıq kənarda. 2 dənə qiymət almışıq, saxlayaq bunları hələ ki kənarda. Nə etməliyəm? Sonra böhran nöqtəsini tapmalıyam. Böhran nöqtəsi üçün funksiyanın törəməsini almalıyam. Kök 6x-in törəməsi 1/2 kök 6x eləyir. Mürəkkəb funksiya olduğuna görə kök 6 ifadədən də törəmə alıram. O da -4 eləyir. Bərabərdir 0. 0-a bərabər etməyin bir mənası yoxdur. Çünki bunun böhran nöqtəsi yoxdur, alınmadı. Parçada ən kiçik, ən böyük qiymətlər bunlar elə biri 1, o birisi də 3 olaraq qəbul etməliyik və bunların da cavabı cəmi 4 eləyir. 196 nömrəli sual. Funksiyanın artma intervalına daxil olan ən böyük mənfi tam ədədi tapın. Törəməsini alın. 3-lər ixtisar getsə, 3-də 1, 3, x-in kvadratı. Üstə gələk 2-də 1, x-in 2x çıx 6. Bərabərdir. X kvadrat üstə gəl x çıx 6 bərabər 0. Artma intervalı üçün kökləri bunun -3 və 2 nöqtələridir və artma intervalı da mənfi sonsuzluqdan -3-ə birləşməsi 2-dən müsbət sonsuzluğa funksiyanın artma intervalı. Çünki bu aralıqda funksiyanın törəməsi 0-dan böyük olur. Ən böyük mənfi tam ədədlər bu aralıqda olacaq və -3-dən də kiçik olan ədəd -4-dür. Yəni bu aralığa daxil olan ən böyük tam ədəd hesab edirik. Funksiyanın azalma aralığı birinci tərtib törəmənin 0-dan kiçik olduğu aralıqdır. Funksiyanın törəməsini alaq. Ln-in törəməsi elə 1/x-dır. Yəni x kvadrat çıx 4x üstə gəl 12. Mürəkkəb funksiya olduğuna görə mötərizə olan ifadədən də törəmə almalıyam. Bu da 2x çıxaq 4 eləyir. 0-dan kiçik olması üçün intervallar metodundan istifadə edəcəyik. Amma məxrəcin diskriminantı fikir versəz, məxrəcin diskriminantı 16 çıxılsın 48. 0-dan kiçikdir. 0-dan kiçik olduğu üçün parabola qolları yuxarı birinci, ikinci rüblərdə yerləşən paraboladır. Deməli, y burada həmişə 0-dan böyükdür. Deməli, bu ifadə həmişə 0-dan böyükdür. Bizə lazım olan yalnız sürət qalır. Yalnız sürət 0-dan kiçik ola bilər. 2x çıx 4 ifadəsi də 0-dan kiçik olması üçün x kiçik olur. Nədən? 2-dən. Mənfi sonsuzluq 2 aralığı
azalma intervalı oldu. 200-ə qədər izah edib 200-də dayanmaq istəyirəm. Azalma, bayaq əslində bunu deyəsən törəməsini almışdım. Funksiyanın törəməsi, azalma intervalı deyirsə, funksiyanın törəməsi sıfırdan kiçik olmalıdır. Məxrəcin kvadratı vurulsun. Sürətdə nə olur? Sürətin törəməsi vuraq məxrəc çıxılsın. Sürət vurulsun məxrəcin törəməsi. Burada qalır 1 çıxaq ln x. Məxrəcdə isə x kvadratı. Azalma intervalı kiçikdir 0. Məxrəc həmişə sıfırdan böyükdür. Deməli, bizə lazım olan sürət sıfırdan kiçik olmalıdır. ln x böyükdür 1 olur. X də böyükdür y olur. X y-dən böyükdürsə, deməli olur y müsbət sonsluq aralığı. Düzgün cavabınız 199-a baxıram. Burada isə azalma intervalını soruşur. Yenə də birinci tərtib törəməsi sıfırdan kiçik olmalıdır. Məxrəcin kvadratı, sürətin törəməsi vur məxrəc, çıxılsın, sürət vurulsun, məxrəcin törəməsi. Sadələşdirsəm, burada qalar 4 çıx x kvadratı və məxrəcin də kvadratı olduğu kimi. Məxrəc olsa həmişə müsbətdir. Deməli, bizə lazımdır sürət sıfırdan kiçik olsun. Kiçikdir x. Bunu da yerini dəyişsəm, x kvadrat çıx 4 böyükdür 0 olacaq. Köklər mənfi 2, müsbət 2 olduğuna görə mənfi sonsluqdan x 1-ə qədər birləşməsi x 2-dən müsbət sonsluğa qədər parabolanın müsbət olduğu intervaldır. Və nəhayət 200 nömrəli sual. Əyilmə nöqtəsi soruşulur. Əyilmə nöqtəsində nə etməliyik? Funksiyanın ikinci tərtib törəməsinin sıfıra bərabər olduğu nöqtəni tapmalıyıq. 2 dəfə törəmə alım. Birincini alım əvvəlcə hasil funksiyası kimi baxıram və qüvvət kimi. 2 keçir əvvələ 2x plus 1. Mötərizə törəməsi olsa 1 eləyir. Vurulsun ikinci funksiya, üstə gələk. Birinci funksiya olduğu kimi burada 1'dir. Vurulsun ikinci funksiyanın törəməsi, o da 1 eləyəcək. Bərabər. Bəlkə bunu sadələşdirək, yoxsa ikinci tərtib törəməni necə alaq? Sadələşdirək dən yaxşısı. X kvadrat üstə gələk x çıx 2x çıx 2 üstə gəl x kvadrat plus 2x plus 1. 2x kvadratı burada eləyəcək 3x kvadratı. Mənfi x, mənfi 2x, müsbət 2x-lar gedəcək. Burada qalır çıx 4. Çıx 4, üstə gəl 1. Çıx 4, üstə gəl 1, çıx 3 olur. İndi mən buradan ikinci tərtib törəməni də alsam, bu birinci tərtib törəmə isə burada 6x qalacaq. Bərabərdir 0. Deməli, x bərabər olur 0-a. X bərabər 0-ı da gətirib misalın özündə yerinə yazsam, burada 0 olsa f 0 bərabərdir 1-in kvadratı vurulsun mənfi 2. O da eləyər mənfi 2. Deməli, 0 mənfi 2 nöqtəsi funksiyanın əyilmə nöqtəsidir.